Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu Lewis elektron formullarının yazılışıdır. Sual verə bilərsiniz ki, orta məktəb proqramından bu qədər kənarda olan belə bir mövzuya niyə ehtiyac duyuldu? Yəni bu videonun çəkilməsi nəyə lazımdır? Məsəl burasındadır ki, Lewis elektron formulları orta məktəb proqramından əldə kənarda deyil. Məsəl üçün olimpiadaya hazırlaşanlar bilir və qəbul imtahanlarına hazırlaşanlar bilir ki, Onlar da müəyyən tapşırıqların həllində nöqtələrlə verilmiş quruluş formulalarını görə bilirlər. Yəni həmin atomlara əlaqələndirən xətlər nöqtələrlə əvəz olunmuş belə formulalar onların qarşılarına çıxır. Və məsələ burasındadır ki, həmin formulalara Lewisin elektron formulaları deyilir və biz onların yazılışını öyrənməliyik. Çünki bu həm qəbul imtahanında qarşımıza çıxa bilər, həm də ki Olimpiadalar hazırlıqda artıq qarşımıza çıxır. Yəni 9-cu sinif olimpiada suallarında biz bunu e, müşahidə etmişik. Və məsələ belə olanda təbii ki, elə bir video hazırlamaq lazım idi ki, təkcə bu günü düşünməsin və önümüzdəki bir neçə illər ərzində də öz aktuallığını qorusun. Və buna görə də belə geniş bir material hazırladıq ki, sizin üçün e, tam şəkildə, yəni sözün əsl mənasında faydalı bir resurs olsun. Mən danışarkən siz mövzuzrə altbaşlıqları ümid elirəm ki, nəzərdən keçirmisiz və beləliklə biz ilk altbaşlığımızla başlayaq. İlk alt başlığımız valent elektron sayının hesablanmasıdır. Məsələyə bu qədər dərindən yanaşmağımın səbəbi odur ki, Lewis elektron formulunun qurulmasının bütün mərhələlərini dərk eləyəsiz, valent elektron sayının hesablanması haqqında biz atomun quruluşunda ətraflı məlumat vermişdik. Əgər yaddan çıxar nəsə varsa, atomun quruluşu haqqında olan video dərsimizi izləməyinizi məsləhət görürük. Beləliklə biz valent elektron sayını təyin edərkən S və P elementləri üçün xarici elektron təbəqəsindəki bütün elektronların valent elektron sayıldığını nəzərə almalıyıq. Amma təbii ki, de elementlər üçün bu belə deyil. Bunu qeyd eləmişdik, çünki orada xarici elektron təbəqəsi ilə yanaşı ondan əvvəlki, yəni xarizdən əvvəlki təbəqənin elektronları da valent elektron kimi götürülürdü. Yəni bu haqqında biz danışmışdıq sizinlə. Və buna görə də biz hər hansı bir S və ya P elementinin elektronlarını təbəqələrə bölərkən ən çöl təbəqədəki elektrona valent elektron deyirdik. Məsələn, burada hidrogen misalında 1 elektron, karbonun 4 valent elektronu var, oksigenin 6 valent elektronu, fosforun isə 5 ədəd valent elektronu var. Bu valent elektronun necə təyin olunduğunun qaydasıdır. Əgər siz bununla, bilirsiniz, vaxtınızı itirmək istəmirsinizsə və ya bunu bacarmırsınızsa, bu zaman da sizə belə bir cədvəl təqlif eləyə bilərik. Bu cədvəldə hazır şəkildə dövrü sistemdəki əsas S və P elementləri ki, bayaq haqqında danışmışdım, onların hamısının valent elektronlarının sayı ətraflarında nöqtə ilə göstərilib. Yəni ya belə öyrənə bilərsiniz və ya mənim az öncə etdiyim kimi özünüz hər bir atomun elektronlarını təbəqələrə bölüşdürüb buradan valent elektron sayını çıxara bilərsiniz. Valent elektron sayının hesablanması çox vacibdir. Yəni Lewis formulunun qurulmasının təməlidir ki biz öncə onu bacarmalıyıq ki, sonraki işlərimizi yerinə yetirə bilək. Ən əvvəlcə molekuldakı valens elektronlarının sayı ilə atomların valens elektronlarının sayını birbiri ilə qarışdırmamaq lazımdır. Çünki molekul bir neçə atomdan ibarət olduğu üçün, adı məsələdir ki, molekuldakı cəm valens elektronlarının sayı da bu atomların valens elektronlarının sayının cəminə bərabər olacaq. Bunun hesablanması çox vacibdir. İstər cüt elektronlarının sayının tapılmasında, istər Ə, yükün təyin olunmasında istərsə də son yazdığınız Lewis formulunun düzgün olub-olmaması anlamaqda molekuldakı valens elektronlarının sayı həyati vacibdir. Ona görə bunu mütləq bilmək lazımdır. Molekulu təşkil edən atomların valens elektronlarının cəminə deyirdik molekulun valens elektronları və bunu hesablamak üçün biz mərkəzi atomun valens elektronlarının üzərinə mərkəzi olmayan atomların valens elektronlarını onların sayına vurub əlavə edirdik. Məsəl üçün bəzi misallara baxaq. Su üçün mərkəzi atom ortada dayanan oksigendir. Oksigenin valens elektronları az öncə bildik ki 6-dır. Onun üzərinə 2 ədəd hidrogenin bir elektronunu gəlirik və bu da cəmi 8 elektron eləyir. CH4 üçün eyni hesablamanı aparanda karbonun valens elektron sayı 4 olur. Hidrogenin valens elektron sayı 1-dir. Saylar 4-dür. E, vurub toplayandan sonra 8 alınır. Eyni qayda ilə H2S-ə baxanda isə buradan da yenə 6 + 2 * 1 = 8 qiymətini almış oluruq. Mürəkkəb ionlarda da bu qaydanı tətbiq eləməyə yol var, lakin ionun yükü varsa bu yük nəzərə alınmalıdır. Yəni ionun yükü əgər mənfitdirsə bu mənfi yük ə, sonradan elektron şəklində Ümumi cəmiz zərnəyə gəlinməlidir və ionumuz müsbət yüklüdsə, həmin o müsbət yük e, elektron şəklində ümumi cəmlən çıxılmalıdır. Və burada da siz onları görürsüz. Karbonun valens təbəqəsində 4 elektron var, azotda 5 var. İonun özünün mənfi 2 olduğu üçün birini də biz əlavə elədik və 10 elədi. NH4 müsbət üçünsə 5 + 4 * 1 - 1 və buradan da cavabımız 10 alındı. Və beləliklə artıq biz hər hansı bir molekula baxdığımız zaman onun e, mövcud valent elektronlarının sayını başa gelecək hesablaya bilərik. Yəni bir-bir orada nöqtələri saymağınıza ehtiyac yoxdur. Sadəcə bu hesablamalardan apararaq həmin valent elektron sayını asanlıqla çıxara bilirsiz. Lewis elektron formulalarını qurarkən atomları əlaqələndirən rabitələrin cüt nöqtələrlə göstərildiyini görəcəksiniz və burada nöqtələrin sayı həmişə 2 olmur. 2, 4 və 6 nöqtəyə rast gələ bilərsiniz. Bunun səbəbini anlamaq üçün biz e, dublyet, oktet və artırılmış oktet haqqında məlumat almalıyıq. Dublyet və oktet qaydaları 8-ci sinif kimya kursunda öyrədilir, lakin artırılmış oktet ingilis dilində buna extended octet deyirlər. Bu isə orta məktəb proqramında öyrədilmir. Amma extended octet-i bilmədən, e, belə də bu işdən baş çıxara bilmək o qədər də asan olmur. Gəlin ilk öncə dublet qaydası ilə başlayaq. Rabitə yaranarkən atomun valens təbəqəsində 2 elektron olarsa, yəni valens təbəqə 2 elektronla tamamlanarsa, biz bunu adlandırırdıq dublet qaydası. Məsəl üçün hidrogen rabitədən əvvəl saxlayırdı valent elektron təbəqəsində 1 elektron, rabitədən sonra isə hal-hazırda onun valent elektron təbəqəsində 2 elektron var. Yəni hidrogen baxımından e, dublet qaydası üzrə tamamlanma baş vermişdir. Burada isə biz deməliyik ki, rabitə yaranarkən atomun valent elektronu 8-ə tamamlanırsa, yəni valent təbəqəsi 8-ə tamamlanırsa və bu zaman da oktet qaydası yaranmış olur. Məsəl üçün belə bir misala baxaq, azot atomlarına. Azot molekulyası əmələ gələrkən azotların, azot atomlarının hər birinin ətrafında 8 elektron olur. Bu necə olur? Azotun burada 2 elektronu özünündə, bu 6 elektronu da ortaq şəkildə baxdığı üçün cəmi 8 elektron olur onun valens təbəqəsində. Və bu şəkildə də digər atomda da, digər azot atomunda da 6-sı burada, 2-si burada olmaqla 8 valens elektronuna sahib olur. Və yuxarıdakı misalda biz xlora baxsaq, xlorun e, elektron təbəqəsinin dublet yox, oktet qaydası üzrə tamamlandığını görərik. Çünki xlorun ətrafındakı elektronları saysanız, nöqtələri, onların sayının 8 olduğunu görə bilərsiniz. Qeyd eləmək lazımdır ki, dublet və oktet qaydası d yarım səviyyəsi olmayan elementlər üçün gözlənir. Əgər elementin atomunda d yarım səviyyəsi varsa, bu qayda pozulur və biz buna artırılmış oktet deyirik. Məsəl üçün bu necə olur? Deyirik ki, bəzən rabitə yarandıqdan sonra atomun ətrafında 8-dən çox elektron olur. Bu halda artırılmış oktet yaranmış olur. Və dediyimiz kimi d yarım səviyyəsi olan p elementlərində biz bunu müşahidə edirik. Məsəl üçün burada biz PCl5 və SF6-nı görə bilərik. Bunların mərkəzi atomlarının, yəni uyğun olaraq fosfor və kükürdün ətrafındakı elektronların sayını təyin etsəniz görərsiz ki, burada elektron sayımız uyğun olaraq 10 və 12-dir. Yəni oktet qaydası təmiz şəkildə pozulub bu birləşmələrin əmələ gəlməsi zamanı. Və biz bu hala deyirik artırılmış oktet. Yəni oktet 8-dir və bu oktetdən kənara çıxma, yəni yuxarı tərəfdən kənara çıxma olduğu üçün biz bunu artırılmış oktet adlandırırıq. Və qeyd edeyim ki, oktet qaydasının aşağıya doğru pozulma halları da var. Ona görə də oktet və dublet qaydalarını öyrənin, amma onlara elə də ciddi yanaşmayın. Yəni Lewis konfiqurasiyaları qurarkən bu qaydaların pozulma halları ilə siz təz siz rastlaşacaqsınız. İndiyə qədər bizim öyrəndiyimiz bütün bu vasitələr məs lüis elektron formulalarının düzgün qurulmasına xidmət edir. İndi isə bizə lazımdır ki, kovalent rabitənin təsviri forması ilə tanış olaq. Əslində az öncəki slaydda biz qoşa nöqtələrin e, kovalent rabitələrə uyğun gəldiyini qeyd etdik, lakin kovalent rabitəni təkcə qoşa nöqtə ilə yox, belə aşağıdakı bir neçə forma ilə də təsvir etmək olar. Məsəl üçün e, xətlərlə, yəni oxlarla təsvir etmək olar və gördüyünüz kimi elektron cütləri ilə təsvir etmək olar və ya kvant xanası içərisində oxlarla, yəni bu cürdə kovalent rabitəni təsvir etmək olar. Və deməli bu o deməkdir ki, quruluş formulundakı hər bir xəttdə 2 elektron uyğun gələcək və burdan da belə bir nəticəyə gəlmək olar ki, əgər biz molekulun quruluş formulunu qura bilsək, Lewis formulda gedən yolda işimizi xeyli asanlaşdırmış olarıq. Yəni Lewis formulunun qurulmasından gedən yol quruluş formulundan keçir. Ona görə də biz növbəti slaydımızda Molekulların quruluş formullarının necə qurulduğunu bir daha yada salacaq. Çünki əgər siz molekul üçün quruluş formulu qura bilirsinizsə, Lewis formulu qurulmasında işinizi xeyli. Mən deyərdim ki, 60-70% asanlaşdırmış olursuz. Molekullar üçün quruluş formulları tərtib edərkən aşağıdakı 4 sadə qaydaya əməl etmək lazımdır. 1-ci qaydaya görə biz birləşmələrdəki hər bir atomun valentliyini düzgün təyin edə bilməliyik. Bu valentliyin təyin olunması ilə bağlı bizim əlavə bir video çarxımız var. Əgər yaddan çıxan və ya anlaşılmayan nəsə varsa, həmin video çarxı qayıdıb izləyə bilərsiniz. 2-ci olaraq valentliyi ən böyük olan atomu Molekulun mərkəzi hissəsinə yerləşdiririk, məsəl üçün bizdə kükürdü və çalışın ki, bu mərkəzi hissə fəza mərkəzi olsun. Yəni əgər molekul fəza quruluşludursa, həmin fəza mərkəzinə, yəni e, fiqurun tam mərkəzinə valentli ən böyük atomu yerləşdirməyə çalışırıq. Bundan sonra isə digər atomları təyin etdiyimiz valensliyinə uyğun olaraq bir-biri ilə əlaqələndiririk. Burada nəzərə almaq lazımdır ki, məsəl üçün hidrogen 1 valentlidirsə ona bir xətt birləşsin, lor dilədəsək oksigen 2 valentlidirsə ona 2 xətt və s. Sonda isə molekuldakı bir neçə mərkəzi atomun olması haqqında istisnanı nəzərdən keçirək. Əgər molekuldə birdən artıq mərkəzi atom varsa, onları heç vaxt bir-biri ilə birbaşa əlaqələndirməyin. Onları bir-biri ilə oksigenlə əlaqələndirsəniz daha yaxşı olar. Biz quruluş formulunu və quruluş formulundan əlavədeki valent elektronlarının sayını öyrənəndən sonra artıq əlimizdə olan quruluş formularlarını Lewis formularlarına 80-90% çevirə bilirik. Bəzi burada istisnalar olur. İndi onlardan növbəti slaydlarda danışacağam. Məsəl üçün gəlin belə qaydaları nəzərdən keçirək. Molekulda yazılmış Kuruluş formulunu Lewis formuluna çevirmək üçün aşağıdakı ardıcıllığa əməl edirik. Atomlar arasındakı hər bir xətti bir cüt nöqtə ilə əvəz edirsiniz. Yəni xətt 1 dənədirsə, ora 2 nöqtə qoyursunuz. Xətt 2 dənədirsə, ora 4 nöqtə qoyursunuz və belə davam edirsiniz. Hər bir atomun əlavə valens elektronlarını nöqtələr şəklində onun ətrafına düzürsüz. Yəni siz artıq atomların orbit elektronlarının sayını bilirsiniz. O aralığdaki, yəni rahatda yaradan elektronları çıxardıqdan sonra nə qalırsa onu atomların ətrafına düzürsüz. Atomlar ətrafında 2 8 elektronu olmasının da vacib olmadığını az öncə qeyd etdik. Yəni bu qayda pozula bilər. Məsəl üçün aşağıda bir misal var. Burada bor üçün oktet qaydası pozulub. Çünki biz əgər bura burada baxsaq görə bilərik ki, borun ətrafında 6 ədəd elektron var. Florlar üçün oktet qaydası yerindədir. Məsəl üçün 8 elektron bu florda var. 8 burada, 8 də burada. Amma bor üçün bu qayda pozulub. Və ya başqa bir molekula baxaq. Məsələn hidrogen syanid Burda oktet qaydası aydın məsələdir ki, pozulmur. Hidrogen üçün qayda dublet qaydasıdır. Karbon və azot üçün qayda oktet qaydasıdır. Yəni burada da, eee, fikir verirsiz sizə, valens elektronları nöqtələr şəklində göstərilib və onların cəmi e, 8-ə uyğun gəlir. Yəni oktet qaydası pozulmur. Və başqa bir misala da baxırıq. Burada SO2 birləşməsində də oksigenin valent elektronu valens təbəqəsindəki elektronları təyin etsəniz, valens təbəqədəki elektronla valent elektronu anlayışını fərqləndirməyi bacarın, çünki bir-birlərinə həddən artıq çox oxşuyurlar. Və burada fikir versəsəz ki, oksigen ətrafında 4 burada, 4-ü də burada olmaqla 8 elektron var. Digər oksigenin ətrafında da 4-ü burada, 4-ü burada olmaqla 8 elektron var. Şükürdün ətrafındakı elektronları sayanda isə görürük ki, Burda fikir verirsinizsə 4-ü burda ortaqdır. 4-ü də burda ortaqdır. Bu 8 eləyir və burda da 2 elektron əlavə var. Bu 10 elədi. Yəni kükürdün artıq extended octet, yəni octet qaydasının yuxarı doğru pozulması halı müşahidə olunur. Eee bu videonu burda yükləşdirmək olardı. Amma bir problem var ki, bu, bu qoşa elektronlar, yəni elektron cütlərindən biz bəzi başqa formulalarda da görürük və onların təyin olunması qaydasını bilmək sizin Lewis formulalarının səfsiz yerinə yetirmə faiziniz 90-ın üzərinə çıxaracaq. Çünki onların yerini təyin edə bilmək və saylarını təyin edə bilmək üçün bizim xüsusi qaydalarımız var. Gəlin indicə həmin qaydalarla tanış olaq ki, bu cüt elektronları da hara və necə yerləşdirmək lazımdır, onları da biləy. Video çarkımızın bu hissəsində biz Lewis formulundakı cüt elektronların təyinini mərkəzi atom üçün proqnozlaşdırmaqdan danışacağıq. Deməli ki bu proqnozun mərkəzi atoma aiddir, digər atomlara yox və baxaq görək bu necə olur, necə baş verir. İlk öncə bəzən molekuldakı sərbəst elektron cütünün tapılması işimizi xeyli asanlaşdıra bilər. Yəni bu işimizə necə asanlaşdırır? Həmin elektron cütün harda olduğunu biləndən sonra o, o yazacağımız nöqtələrdə də biz onu nəzərə alırıq və elektron formulumuzu daha qısa zamanda bitirə bilərik. Və burada üç elektronların sayını tapmaq üçün valens elektronlarının sayını, hansı ki onu biz öncəki səhifədə öyrənirdik, yaddınızdadırsa, molekulun bütün valens elektronlarının sayını götürürük və ondan 8 vurulsun mərkəzə olmayan atomların sayını çıxırıq və aldığımız cavabı isə bölürük 2-yə. Düstur qarışıq görünə bilər, əslində olduqca sadədir. Gəlin bir neçə misal üzərində düsturumuzu tətbiq edək. Üçün, SO2 üçün bu ıı, düsturu tətbiq eləsək, valent elektron sayına az öncəki, yəni öncəki slayddakı qayda ilə hesablasaq, kükürdün 6 elektronu var, oksigenin sayı 2-dir və hərəsində 6 elektronu var. Vurub toplasaq 18 valent elektron ümumiyyətlə bu molekulda olacaq. Və bu zaman cüt elektron sayının düsturundan istifadə edirik. Həmin 18-dən çıxırıq 8 * 2-ni. Niyə? Çünki mərkəzi olmayan burada 2 atom var oksigendə və onları da oradan çıxarandan sonra cavabı da 2-yə böləndən sonra cavab 1 qalır. Bu deməkdir ki, SO2 külündə bir edəd e, elektron cütü var və biz az öncə də həmin elektron cütünü görmüşdük. NF3 molekuluna baxdığımız zaman valent elektron sayı üçün azotun 5 elektronlu üstə gələk 7 dənə florun valent elektronları vur onların sayı və bunu cəmləyirik və elə 26. Cüt elektron sayını tapmaq üçün də 26-dan 8 vur 3-ü çıxırıq, çünki mərkəzi olmayan atomlar flordur və onların sayı 3-dür və bu cavabı da bölürük ki, burdan da alınır 1. Digər bir molekulumuzsa xenon flor4 molekuludur. Burada isə biz valens elektronlarının sayı üçün 8 üstə gəl, çünki xenonun valent təbəqəsində 8 elektron var. Sonra da 7 vur 4, çünki 4 dənə flor var, hər əlsinin 7 elektronu var valent olaraq və cavab olaraq 36 almış oluruq. Və burada cüt elektron sayını tapmaq üçün də həmin 36-nı 4 vurulsun 8-i çıxırıq, bölürük 2-yə və burdan da 2 alırıq. Bu deməkdir ki, xenon molekulunda xenon atomunda bir edək, rabitələrin əmələ gəlməsindən sonra belə 2 ədəd, ə, deməli, ə, cüt elektron ə, qalmalıdır. Gəlin indi aydınlaşdıraq görək, bəs yaxşı, burada bizim ə, cüt elektron sayımız 1-ə bərabər olsa, bu zaman ə bir cüt demək idi. Bəs bu 2/1-ə, yəni 0.5-ə bərabər olsa bu nə ola bilər? Aytdım məsələdir ki, cütün yarısı tək elektron deməkdir. Əgər sizdə hər hansı bir səbəbdən cüt elektron sayınız 1 yox, 2/1 çıxırsa, yəni 0.5 çıxırsa, bu zaman siz ora cüt elektron yox, elektronun birini, yəni tək elektronu verirsiz. Bu hallarla biz qarşılaşırıq azot oksidlərində. Yəni bu sizə maraqlıdsa və dərinliklərini öyrənmək istəyirsinizsə, ən yaxşı təlim meydançası sizin üçün azot oksidləri ola bilər. İndi isə gəlin bu yazdığımız elektron cütlərini formulalar üzərində də göstərayım. Məsələn bu SO2-dir. Onun bizim tapdığımız elektron cütü bu hissəsində yerləşir. Bu isə bizim deməli NF3 molekulumuzdur. Burada da azotun burada yerləşən 2 elektron cütü, daha doğrusu 2 elektronu, yəni bir cütü ayrı məsələdir ki, sərbəst cüt şəklində qalır. Deksenon flor 4d molekulundaysa xenon e, atomundakı bu 4 dənə elektron 2 sərbəst cüt şəklində qalırlar. Yəni bu da bizim e, bu elektron cütünü təkcə nöqtələri qurmadan necə düsturla hesablaya bildiyimizi bir daha bizə göstərir. Yəni bu quruluş formunu qurup Burda artıq elektronların sayını tap çıxar. Bu təbii ki biraz uzun işdir. Ona görə də elə düstur üzərindən hesablayıb elektronların e, cütlərinin hansı atomda nə qədər düşdüyünü biləndən sonra işimizi qurmaq daha asan olar deyə düşünürəm. E, bu saydığımızın adına istisnalar qoyduq. E, niyə istisnalar qoyduq? Əslində istisna oktet qaydası üzrə istisnalardı. Biz indiyə qədər öyrəndiyimiz bütün məlumatları bu slayd üzərində ümumiləşdirəcək və Lewis formulunun necə qurulmasını nəzərdən keçirəcək. İlk misalımız PCl5-dir. P-xlor5 molekulunun içərisində 2 atom var, fosfor və xlor. Ona görə biz hər iki atomun valens təbəqəsində neçə elektron olduğunu təyin edirik. Fosfor üçün sayımız 5, xlor üçün isə sayımız 7 çıxır. Ona görə e, biz burada ümumi valens elektronlarının sayını da tapmalıyıq molekul üçün. Bunun üçün də valens elektronlarını tapılması üçün düstur var idi, siz onu öyrəndiniz. Bu düsturda 5 dəqiqə 5 vurulsun 7, buradan da 40 elektron alırıq. Yəni bütün P-xlor5-də cəmi 40 valent elektron var. Bu da öndəməkdir ki, e, molekulun Lewis formulunu yazıb bitirəndən sonra biz orada 40 dənə nöqtə saya bilməliyik. Əgər 40 nöqtə sayırıqsa, formulunuz düzdür. Yəni 40 nöqtə saya bilməsək, formulunuzda problem var deməkdir. İndi isə gəlirik buraya, elektron cütünün olub olmadığını yoxluyoruz ki, görək fosforun burada elektron cütü qalır mı? Bunu bilmək bizim işimizi asanlaşdırır. Çünki əvvəlcə onu qururuq, həmin elektron cütünü yerləşdiririk, sonra işimiz bir xeyli asanlaşır. Baxırıq, görürük ki, burada ümumiyyətlə fosfora elektron cütü qalmır və deməli bu formulda fosfor üçün elektron cütü olmayacaq. Və bundan sonra onun quruluş formulunu qururuq. Quruluş formulunu öyrənmişdiniz. Quruluş formulunu qurduqdan sonra hər bir xətti nöqtələrlə, yəni cüt nöqtə ilə əvəz edirik və atomların mövcud valent elektronlarını öz ətraflarına düzürük və sonda belə bir formula alınır. Burada məsələ burasındadır ki, sizin bu yuxarıda gördüyünüz deməli ə, xətlər aidin məsələ ki, nöqtələrdir. Və bu xətlərin hər birinin yerinə 2 ədəd nöqtə qoya bilərsiniz. Prosto burada nöqtələr qoyulanda vəziyyət biraz içindən çıxılmaz olur. Yəni alam burada bir-birinə qarışır deyə. Ona görə mən bu nöqtələri qoymadım. Siz hər biriniz bu xətləri 2 nöqtə ilə əvəz edib nöqtələrin cəmini sayib tapa bilərsiniz ki, orada 40 dənə nöqtə olacaq. Və digər bir misalımız isə yod xlor 5 misalıdır. Yod xlor 5-də isə xlorun 17 elektronunu təbəqələrzə bölürük və valens təbəqəsində qalır bunun 7 dənə elektron. Yodun isə 53 elektronunu bölürük və burada da valens təbəqəsində 7 elektron qalır. Molekul üçün valent elektronlarının sayı cəmini tapırıq, bu düsturu bilirsiniz. 7 + 5 * 7 burada 42 elektron eləyir və bu 42 elektronu Biz e, formul bitəndən sonra orada axtarıb tapa bilərik. Yenə deyirəm, yəni həmin o qoyduğunuz bu nöqtələr ki var, məsəl üçün Pxlor5 üzərinə baxaq. Bunların sayı bizim yeni formul üçün 42 çıxmalıdır. Gəlin görək cüt elektron varmı? Cüt elektron sayının tapılması düsturu bizə deyir ki, burada 1 ədəd cüt elektron var. Hə, onda deməli bizim formulumuz qurğuş formula olaraq bu şəkildə olmalıdır və həmin elektronları da nəzərə alanda görürük ki, e, bunun Belə đi ata, Lewis elektron formulu bu şəkildə olur. Və burada fikir versəniz görərsiniz ki, elektron cütü var. Baxın, yodun ətrafında bir ədəd elektron cütü var və bunu da biz burada yerləşdiririk. Yenə də bu xətləri iki nöqtə ilə əvəz etsəniz və bütün bu nöqtələrin cəmini toplasanız, həmin nöqtələrin cəmi sizə gəlib 42 rəqəmini göstərir. Bütün bu öyrəndiklərinizdən sonra məncə artıq qələmi sizə verməyin vaxtıdır və siz də burada mənim göstərdiyim e, molekullar üçün lüs formulaları yazmağa çalışacaqsınız. Sonra mən e, sizə deyəndə videonu pauz edirsiniz və bütün formulaları yazı bitirdikdən sonra videonu davam elətdirirsiniz ki, görün hansı formulalarınızda səhv var. E, və formuları göstərməzdən əvvəl qeyd edeyim ki, Telegram üzərindəki qrupumuzda siz həmin formulaları paylaşaraq e, mənim köməyimdən də istifadə edə bilərsiniz. Telegram qrupumuzun, e, kanalımızın linkini də bu videonun altına yerləşdirirəm. Yəni hər hansı bir dəstək və ya kömək lazım olsa, orada da istifadə edib faydalanı bilərsiniz. Və təbii ki, mənim öz şagirdlərim e, bilirlər ki, WhatsApp qrupumuzda da onlar üçün e, lazımi şərait var və mən orada da onlara hər zaman kömək eləməyə hazıram. Beləliklə biz sizə bu formuluları təklif edirik. Zəhmət olmasa videonu pauzə eləyin və bu gördüyünüz molekullar üçün löüs formulalarını yazın. Və həmin lüs formulalarının doğruluğunu yoxlamaq üçün videonu təkrar ə, davam elətdirin və siz videonu indi pauzə edirsiniz, mən sizə hazır formuları göstərirəm. Ə, deməli, formulalarımız olmalı idi, baxın, bu şəkildə. Yəni siz əgər bunları yazmısınızsa, sizi təbrik eləyirəm. Yox əgər bunları yazmamısınızsa, deməli video çarxı bir daha izləməyinizə ehtiyac var. Beləliklə 2022-ci ilin ilk video dərsinin sonuna gəldik. Ümid edirəm ki, bu il ərzində biz çoxlu videolar çəkəcəyik və çox maraqlı mövzulara toxunacağıq. Videonu bəyənin, bəyəndinizsə YouTube alqoritmləri bunu daha çox şəxslərə çatdırmaq üçün işləyir və paylaşın. Əgər ehtiyac duyursunuzsa, kimlərinsə bu məlumatları yiyələnməsi vacib hesab edirsinizsə, paylaşın. Videonun aşağı hissəsində quizimiz var. Həmin linkdən daxil olub quizimizi işləyin və təkliflərinizi, suallarınızı, yeni video istəklərinizi isə rəylər şəklində bizə çatdırın. Diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video uşaqlarımızda. Görüşənə qədər deyirəm. Hələlik.